Salam değerli izleyiciler. Videonu beğenip kanala abone olun ki videodan daha çok insan məlumatlansın. Önceden teşekkürler. Rusya hərbi kontingentinin müvəqqəti nəzarətində olan ərazilərimizdə ermənilərin apardığı talançılıq fəaliyyəti təkcə mədənlərin yağmalanması ilə bitmir. Erməni separatçıları keçmiş Ağdərə rayonu ərazisində olan sərsəng su anbarından da ölkəmizin əhalisinə qarşı məkirli niyyətlə istifadə edirlər. Musavat kom sosial şəbəkələrdə əksini tapmış məlumatlara istinadən bildirir ki, Tərtər rayonu ərazisindəki su qovuşan dəryaçasında su ehtiyatları kəskin şəkildə azalıb. Qeyd edək ki, Musavat.com-un əməkdaşı hələ yay aylarında su qovuşana ezam olunan zaman buradakı su ehtiyatları indiki ilə müqayisədə qat-qat artıq idi. Belə məlum olur ki, separatçılar əvvəlcədən elan etdikləri kimi Azərbaycan ekologlarının Laçın yolundakı sivil aksiyasına cavab olaraq bölgədəki 100 mindən artıq Azərbaycanlı su sanksiyasına məruz qoymağa qərar veriblər. Qeyd edək ki, bu istiqamətdən Kəlbəcərə aparan yol da ermənilər tərəfindən bağlanıb. Beləcə erməni separatçılar Azərbaycan əhalisinin təkcə yolunu kəsməyib, həm də suyunu kəsib. Sosial şəbəkələrdə yer alan məlumata görə daşnaqlar təkcə sərsəngin qarşısını kəsib. Suyun su qovuşana axmasını əngəlləmir. Üstəlik, su qovuşana birbaşa axan çayların da istiqamətini dəyişdirib sərsəngə yönəldi. Bununla növbəti ekoloji terror və cinayət törədilir. Bildirilir ki, su qovuşan su anbarına axan Torağa çayının yuxarı axarında əsas bol sulu qolları üzərində 3 stoplayıcı qurğu quraşdırılıb və borularla sərsəng su anbarına ötürüb. Xatırladaq ki, ötən il Azərbaycan mütəxəssisləri sərsəngə baxış keçirmişdilər. Belə görünür, separatçılar növbəti həyasızlığa əl atmaqla səbrimizi daşırmaq istəyirlər və cavablarını alacaqlar. Yeri gəlmişkən, 2016-cı ildə Avropa Şurası Parlament Assambleyası Ermənistana qarşı 2085 saylı qətnamə qəbul edib. Avropa Şurası Parlament Assambleyasının qış sessiyasında Azərbaycanın sərhəd rayonlarının sakinləri qəsdən sudan məhrum edilib adlı qətnamə bildirilirdi ki, Azərbaycanın Ermənistan tərəfindən işğal olunmuş ərazilərindən birində yerləşən sərsəng su anbarında 20 ildən artıq dövr ərzində mütəmadi baxım işlərinin aparılmaması bütün ətraf ərazilər üçün təhlükə yaradır. Törədilir. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.